Salam, xoş gördük izleyiciler. 24 dəqiqə ərzində son günlər gündəmi zəbt edən, yəni ölkə gündəmi zəbt edən ən mühüm olaylardan, yəni hazırki məmurların və eks vəzifəli şəxslərin mülklərinin çap olunması və ona olan reaksiyalar haqqında danışacağıq. Bu mülklər hardan meydana gəlir? Yəni bu ölkədə korrupsiyanın kökləri nədir? Bax, bütün bu mövzulara aydınlıq gətirməkdən ötürü bugün 24 dəqiqə sizinlə iqtisadçı, mütəxəssis nöqtə-i nəzərini bölüşəcəyik. Bizdən ayrılmayın. Qeyd etdiyimiz mövzularla bağlı bugünkü verilişimizə tanınmış iqtisadçı Nazim bəy Dəmirlini dəvət etmişik. Nazim bəy, xoş gördük. Xoş gördük. Təşəkkür edirəm dəvətə görə. Siz sağ olun ki, gəldiniz. Nazim bəy, sual aydındır. Əslində bu bir sual şəklində də yox. Cəmiyyətin bir bəlasıdır, bir problemdir ki, Azərbaycan korrupsiya bataqlığında inildir deyərdim. Və son günlər çox ciddi sayda məmurların, məsələn, Dövlət Sərhəd Xidməti rəisinin böyük bir ərazidə villasının olduğu yayıldı. Bununla bağlı reaksiyanı eşitmədik. Bir ay öncə Elmar Məmmədiyarovun övladlarının adına, yəni ölkənin xarici siyasətində məsul olan şəxsin adına New York'da alınan evlərlə bağlı Xarici İşlər Nazirliyinin sözçüsü dedi ki, bu şəxsi məsələdir. Hal-hazırda Prezident Administrasiyasının rəhbəri olmayan, akademiyanın rəhbəri olan Ramiz Mehdiyevin xanımının adına çox ciddi deməli, mülklərin olduğu, daha doğrusu torpaq sahələrinin olduğu Bakı və rayonlardan. Hal-hazırda vəzifədə olmayan çoxlu sayda məmurun adları var burada. Neçə gün bundan öncə keçmiş Mədəniyyət Nazirinin deməli, Londonda mülkləri aşkar edildi. Allah şükür Paşazadənin mülkünün son günlərdə qızının adına qeydiyyatdan keçmiş adı deməli, hallandı. Oktay Əsədovun xanımı ilə bağlı artıq neçə müddət tikətdə o spiker olan zaman da adı hallanır ki, Moskvada onun mülkü var və Amerikada da mülk almaq istəyib sonra bundan vaz keçib. Quba rayon üzrə başçısının son günlər, hətta sırağa gün böyük bir siyahı dərc olundu onunla bağlı. Bax, bunlarla bağlı yazılır, deyilir, araşdırmalar var. Çox sağ olsunlar araşdıranlar da, bunu aşkara çıxaranlar da. Amma biz sonuc görmürük bu məsələlərin qarşının alınmasında. Mən istəyərdim ki, əvvəla bunlar haradan meydana gəlir? Bir icra başçının 900 min manat maaşı ilə bunlar mümkün deyil və yaxud da bir nazirin 2000-3000 manat maaşı ilə də mümkün deyil. Öncə bunların köklərinə sizdən bir iqtisadçı kimi işarə etmənizi istəyərdik. Həm də sonra bununla bağlı hansı addımlar atılmalıdır, bunları eşitmək istəyərdik. İlk öncə onu deyim ki, verilişinizin adı 24 dəqiqədir. Çıxartdığınız mövzu nəinki 24 dəqiqə, 24 saat, hətta 24 günə də yerləşməz. Təkcə ölkədə baş vermiş, baş verəcək ehtimal olunan korrupsiya hallarını sadalamaqla. Çox təəssüf edirəm ki, məmur vəzifədə olduqda buna reaksiyalar az olur. Məmur vəzifədən çıxarıldıqda isə müəyyən mənada onun əmlakı və qeyri-qanunu topladığı vəsaitlər mətbuata sızdırılır və yaxud sızır və yaxud deyək ki, bundan hər hansı bir başqa məqsədlər üçün istifadə olunur. Ancaq korrupsiya Azərbaycanda bir həyat tərzi səviyyəsinə gəlir məmurlar tərəfindən. Vəzifədə olan istənilən şəxs Azərbaycanda dövlət resurslarını şəxsi resursu kimi istifadə edir. Bu, adi qaydaya çevrilir. Nazir əgər təyin olunursa bir yerə, oranı sanki özəlləşdirmiş kimi davranır və hətta belə mən bir neçə dəfə buna misal çəkmişəm. Nəinki nazir, icra başçısı, icra başçısından daha yüksəli vəzifəli şəxslər sanki orada işləyənləri öz qulu hesab edir və tez bir zamanda onları dəyişməyə üstünlük verir və dırnaq arası mən öz komandamla işləyirəm deyərək, hətta hüquq mühafizə orqanlarının rəhbərləri belə dəyişirlər edir, dırnaq arası dəyişirliklər. Və illər boyu eyni yerdə çalışmış və korrupsiya qanunvericiliyinə zidd olaraq davranmamış insanlar öz tabiçiliyində, öz qohum əqrəbaları ilə bağlı hansı korrupsiyaya qarşı mübarizə apara bilərlər. İllər boyu bu barədə danışılır, sadalanır. Çünki ən böyük nailiyyət dırnaq arası vəzifə almaqdır. Vəzifəni bəziləri satın alırlar, bəziləri regionçuluq mənsubiyyətinə görə, bəziləri qohumbazlıq mənsubiyyətinə görə.
belə deyək mümkünsə hədiyə alırlar. Yəni bu adi qaydaya çevrilib və çox təəssüf edirəm ki, nepotizm Azərbaycanda bir artıq bir hamı etiraf edir, dövlət siyasətinin bir tərkib hissəsidir. Çox təəssüf edirəm ki, bunu biz hələ az-az başa düşürük və hesab edirəm son zamanlar müxtəlif ciddi insanların hətta belə özlərini siyasətdə hesab edən və gələcəkdə seçicinin səsinə hesablanmış addımlar ata bilər, reklam xarakterli belə addımlar atan insanlar, partiya sədrləri olsun, ictimai fəallar olsun, bu insanlar sanki bu oğurlanmış vəsaitlərə bir haqq qazandırmaq üçün yarışa giriblər. Və maliyyə amnistiyası və digər amnistiyalar haqqında danışılır. Bunu sakit halda müzakirə edirlər. Sanki bu dövlətin vəsaitini, xalqın vəsaitini, əslində xalqından mənimsənilmiş vəsaitlər elə də belə olmalıymış. Və həmin adamları, mən əksəriyyətini sadaladığınız adamları mən vəzifədə olan zamandan tanıyıram. Yəni onların vəzifədə olduğu zamanlar. Əlbəttə, bu siyahı çox uzundur. Çox uzundur, təbii ki. Müxtəlif, sağ olsun o jurnalist araşdırmaçıları, hətta deyək ki, bu məlumatları araşdırırlar əziyyətlə, öz həyatlarını riska ataraq, bəzən bilirsiniz ki, vəzifədə olan şəxslərlə mübarizə aparmaq korrupsiya baxımından çox təhlükəlidir. Çox təhlükəlidir, bən. Və sizin həmkarlarınızı həbs edirlər, sizin həmkarlarınıza komplo qururlar və onların deyək ki, müxtəlif maddi məhrumiyyətlərə məruz qoyurlar. Və o insanlara baxdıqda digərləri özünü senzuraya keçir. Və çox təəssüf edirəm ki, özünün adını mətbuat kapitanı qoymuş insanların əksəriyyəti, yəni Azərbaycan reallığında, elə korrupsiyadan maliyyələşirlər. Və, çox maraqlı. Və korrupsiyadan maliyyələşirlər və heç də onlar dırnaqarası dövlətçilik adı altında danışanda bunlar maskalanmış insanlara bənzəyirlər. Düzdür, bilənlər hamısı bilir. Ancaq bir daha təkrar edirəm ki, Azərbaycanda dövlət resurslarını, şəxs resursları kimi istifadə etmək bir ənənəyə çevrilib və dediyiniz kimi, hər hansı bir icra başçısı hər halda 1500 manata qədər maaş alan, nazir hər hansı ki, kimin ətrafında maaş alan, mən 10 illərdir bizneslə məşğul olan adam olmuşam. Mən onların yanında, onların bir şoförünün və yaxud deyək ki, bir yaxın adamının əldə etdiyi əmlak qədər mən vəsait qazanmamışam normal bizneslə, vergimi ödəyə-ödəyə, deklarasiyalarımı verə-verə. Yəni, mən belə, düzdür, hərənin özünün bir daxili mədəniyyəti var, hər kəsin özünə uyğun olaraq davranış qaydaları həyat var. Həyat tərzi də var, təbii. Biz onlar əgər o yolu seçiblərsə, səhərdən axşama qədər fikirləşirlərsə, istənilən vaxt onları ayaqlarından asa bilərlər, məcazi mənada. Çünki istənilən halda hamı qanuna tabidir. Lazım olan zaman o adamları korrupsiyaya görə vurur. Limit bitir. Hər halda o adamlar təbii ki, müəyyən bir nəyinsə müqabilində davranışlarını onun göz yumulursa, müəyyən müddətdən sonra təbii ki, ictimai fikirlə hesablaşmalıdır siyasi hakimiyyət. Və belə insanları mütləq cəzalandırırlar. Ona görə mən atalardan qalmış bir misal var. Təbii ki, o bal barmaq məsələsini misal çəkməyəcəm, bu etikaya uyğun deyil. Biz atalar sözlərini bəzən özümüzə uyğunlaşdırırıq, ancaq atalar elə deməyib. Yəni, atalar o məqsədlə deməyib ki, sən get dövlətin xalqın əmlakını tala qına, 100 hektarlarla torpaqları mənimsə, qonşularına əzab əziyyət ver, onların həyatını pisləşdir, həm də sənin evlatların və digərləri cəmiyyətə hörmətsizlik etsinlər və onlar gündəmə gəldikdə bahalı maşınlarınla, bahalı saatlarınla. Çox təəssüf edirəm ki, bunlar nəticə çıxartmırlar və nəticə çıxartmamalı bəzində o privat söhbətlərində, yəni ikili söhbətlərdə bəziləri əllərini yuxarı tutaraq deyir ki, kiməsə olar, mənə olmaz. Yəni, belə bir məntiqlə yaşayır. Və bu mənada mən həmişə məmur biznesi dedikdə, məmur sahibkarlığı dedikdə mən buna çox qəzəbliyəm, həqiqətən də qəzəbliyəm. Niyə qəzəbliyəm? Çünki onların əksəriyyəti vergi ödəmirlər. Onların əksəriyyəti sizin bizim vətəndaşlarımıza, digərlərinə çatacaq vəsaitləri mənimsəyirlər. Onlar dövlət büdcəsi vasitəsilə investisiya layihələrinə qoyulmuş vəsaitləri səmərəli xərcləmirlər. Onlar
100 milyonlarla, bəzi milyardlarla tender vəsaitlərini kağız üzərində həyata keçirirlər və offshore-lara, digər ölkələrə daşıyırlar. Onlar xarici ölkələrin iqtisadiyyatına xidmət edirlər. Və bununla belə adamlar istənilən halda, istənilən vaxtı ölkəni sata bilərlər. Və satırlar. Çox önəmli. Satırlar da. Çünki təsəvvür edin ki, Rusiya xüsusi xidmət orqanları mütəmadi olaraq belə deyək ki, kəşfiyyatlarda olurlar və bizim hərbçilər də daxil, xüsusi xidmət zabitləri olsun, deyək ki, polislər olsun, hansılar ki, daha çox öyrəşiblər Şimali Qafqazda və digər yerlərdə dincəlməyə, Kislavosu deyilən və yaxud Ukraynanın müxtəlif yerlərində. Bu adamlar, biz məlumat alırıq, onlar ələ alınırlar. Yəni, müxtəlif davranışlarına görə onların şantaj edə bilərlər. Bu, çünki Ukrayna məsələsində biz bunu gördük. Yəni, Rusiya oranı heç də, deyək ki, zor gücünə, bu mənada zor gücünə, təbii ki, Rusiya böyük dövlətdir, böyük imkanları var. Təkcə hərbinin gücünə yox. Təkcə hərbinin gücünə deyil, eyni zamanda hərbi sistemə yerləşdirmiş casusluq şəbəkəsi hesabına işğal etdi. Bizə örnək olur. Sizcə, Nazim bəy, ilə çox maraqlı mövzudur bu və olduqca önəmli, aktual mövzudur. Azərbaycanda hansı səviyyəyə qədər bu casusluq xidmətləri inkişaf edə bilər? Məsələn, konkret Rusiya ilə söhbət ola bilər və yaxud da ki, Azərbaycanın müstəqilliyini istəməyən digər ölkələr. Və hansı səviyyəyə qədər bu casusluq xidmətləri sizcə təxmin eləmək olarmı? Mən təxmin edirəm ki, Rusiyanın QRU deyilən bir təşkilatı var və bunlar hər zaman Azərbaycanda dırnaqarası at oynadıblar və çox təəssüf edirəm ki, bizim əksər o son zamanlar olan vəzifələrə təyinatlardan da bu anlaşılır ki, Rusiyanın, belə demək mümkünsə, Azərbaycanın təsir imkanları böyükdür. Təsir imkanı dedikdə heç də məsələ ondan getmir ki, kimsə kiməsə zəng elədi, filan kəsi vəzifəyə qoy, o Saakaşvili məsələsini misal çəkirəm. Elə deyil. Yəni, agent vilyaniya deyilən bir ifadə var. Yəni, mən bir vəzifədə olan şəxs olaraq, yəni deyək ki, bir qurumun rəhbəriyəm. Mənim böyrümə başıma qədər adam yerləşdirə bilərlər ki, onların əlinə məni elə yönləndirə bilərlər ki, mən istər-istəməzdən, yəni o ətrafımda olan insanların təsir altına düşə bilərim qərar qəbul edən zaman. Hətta düymə yəni, basılan zaman hərəkətə keçər. Təbii ki, 5 nəfər sizin yanınıza eyni zamanda gəlirsə, eyni sözü təkrar edirsə, aldıqları təlimatı, siz istər-istəməz o qərara üstünlük verəcəksiniz. Yəni, fikrinizi dəyişməyə meyilli olacaqsınız. Ona görə həmişə, dediyim kimi, idarə etmənin əsas fəlsəfəsi ondan ibarətdir ki, gərək kollegial qərarlar qəbul olsun. İstənilən nazirlikdə, istənilən dövlət strukturunda tək başına qərarlar millətin gələcəyi üçün çox zərərlidir. Yəni, tarix bunu göstərir. Bu ondan demək deyil ki, bu insan həmin vəzifədə olan şəxs ölkəsini sevmir və yaxud daha vətənpərvər deyil. Sadəcə olaraq, o yenə datalar məsələsi, İki baş bir başdan daha ağıllıdır. Yəni, bu mənada məsləhətləşmək daha yaxşıdır. Deməli, Nazim bəy, bəlkə də söhbətimizinlə təsadüf elədi. Yəni, biz bugünə danışmışdıq və dünən sizlə bugünü dəqiqləşdirəndən sonra yəni, görüşək. Azərbaycan Milli Məclisi, Azərbaycan Respublikası Milli Məclisində belə bir cinayət prosesual qanunvericiliyinə, 524-cü maddəyə, Belə bir dəyişiklik oldu. Onun hər bəndini sadalamayacaq belə işimizin vaxtına görə. Söhbət bundan gedir. Nəyə görə? Bayaqları siz amnistiya, maliyyə amnistiyası haqqında dediniz. Dünənki dəyişiklikdə belə bir bənd var. Əmlakın müsaadə edilməsi ilə bağlı xarici dövlətin səlahiyyətli orqanının sorğusunda və ona əlavə edilən xarici dövlətlərin məhkəmələrinin hökmlərində və ya digər yekun qərarlarda əmlakın cinayət yolu ilə əldə edilməsinə və ya Azərbaycan Respublikası Cinayət Məcəlləsinə əsasən xüsusi müsaadə edilməli olan digər əmlak olmasına dair sübutlar olmadıqda, cinayət sorğu edən dövlətin hüdudlarından kənarda törədildikdə və s. Burada söhbət nədən gedir? Xaricdə cinayət törətmiş şəxsin əmlakının Azərbaycana qaytarılması ilə bağlı. Yəni, məsələn, biz bayaqlar böyük bir siyahı sadaladıq. Bununla bağlı cinayət prosesual qanunvericiliyinə belə bir dəyişiklik edilib və bu, gələcəkdə həmin əmlakların geriyə qaytarılmasını
legitimleştirir, kanunlaştırır. Sizcə hakimiyyət bununla, indi biz də mövcud parlamentin durumunu da bilirik, parlamentin iş qabiliyyətini bilirik, qanunvericilik təşəbbüsünü də bilirik aşağı yuxarı. Hakimiyyət bununla nəyin mesajını vermək istəyir sizcə? Mən hesab edirəm ki, uzun müddətlər bizim qanunvericilik beynəlxalq konvensiyalara uyğunlaşdırmaq istiqamətində gedib. Ancaq əksər hallarda bu qanun kağız üzərindən o yana keçməyib. Və qeyd edim ki, hakimiyyət tam səmimi olaraq, əgər korrupsiyaya qarşı mübarizə aparırsa, cinayət yolundan əldə olmuş vəsaitlərin deyək ki, qabağını almaq istəyirsə, ilk növbədə məmurlardan dediyimiz, həmişə təkrar elədiyimiz gəlir mənbələrini və onların əmlaklarını deklarasiya olmasını təmin etməlidir. Eyni zamanda korrupsiya qanunvericiliyinə zidd olaraq bir-birinin tabiçiliyində olan yaxın qohumların işləməsini qadağan etməlidir. Çox təəssüf ki, biz sosial şəbəkələrdən də oxuyuruq, məlumatlı mənbələr də paylaşırlar. Deyək ki, prokurorun oğlu prokuror olur, polis rəisinin oğlu polis rəisi olur, müxtəlif icra başçısının o evladı korrupsiya qarşı mübarizə idarəsində çalışır və digərlər. Yəni belə sadalama mümkün. Keçən o yasamal rəzaləti mən deyirəm hər zaman. İcra başçısının oğlu gedib insanları yataq otağından çıxarmışdı. Hətta bu məsələnin üstündən keçildi. Yəni bu nə deməkdir? Şəbəkə qurulub. Təbii dediyim kimi istənilən qanunvericilik təşəbbüsü təbii qanunun olmamasından olması daha məqsədə uyğundur. Nəzərə alsaq ki, asanlaşdırılmış parlament seçkiləri keçirilib, total saxtakarlıqla müşahidə olunan və orada təmsil olunan deputatların bu və ya digər formada o qanunvericilik təşəbbüsü çox aşağı səviyyədədir. Yəqin ki, dediyim kimi, müəyyən bir göstəriş olub, bu qanunu adətən, belə deyək, Milli Məclisdə qəbul olunan qanunların təqribən 98% prezident administrasiyasından gəlir və bunlar sadəcə rəsmiləşdirilir. Ona görə qanun təbii ki, qəbul olunduqdan sonra onun icra mexanizmlərinin olması çox vacibdir. Və Azərbaycan bir çox qanunvericilik aktları var ki, beynəlxalq konvensiyaya qoşulmağımıza baxmayaraq, onların Azərbaycanda icra mexanizmləri yoxdur. Bu mənada həmişə ifadələr dəyişdirilir. Qanun olub olmaması, əgər həmin dövlət orqanlarının vəzifəli şəxsləri öz tabiçiliyində olan insanları qaydalarla idarə edirlərsə, qanunlara qanun şəklində yox, özlərinin müəyyən etdiyi daxili qaydalarla müşayiət edirlərsə bu qanunvericilik haqlarını, yəni hər hansı qanunun qəbul olunması bu demək deyil ki, vəziyyət daha da yaxşılaşacaq. Mənə də qanunun işləməsi üçün ilk növbədə təbii ki, o vəzifəyə təyin olunan şəxslərin özünün necə qanunpərəst olmağını, özünün necə təmiz insan olması ictimai fikirdə formalaşmalıdır. Nazim bəy, yeri gəlmişkən, siz səhv etməmişsə 4-cü dönəm çağırışda millət vəkili olmuşsunuz. Yəni, mən 3-cü dönəmdə olmuşsunuz. 3-cü çağırış, 2000-ci ildə. 2005-2010-cu ildə. 3-cü dönəm, 95, bəli, 3-cü. 3-cü çağırış mıydı məclisə? Nə fərq eləyib həmin dönəmdən? Bax, qanunvericilik fəaliyyətində və yaxud da ölkənin idarə olunmasında... Mən siz onu deyim ki, müasir tariximizdə ən demokratik, yəni müəyyən mənada, yəni demokratik parlament mən üçüncü çağırış hesab edirəm. Çünki dediyim kimi bir neçə iri çaplı məmur tutulmuşdu və siyasi hakimiyyətin müxtəlif qolları həm o siyahiləri tez bir zamanda dəyişdirə bilmədilər. Və müxalifətdən də təmsil olundular. Çox kalorit figurlar siz bilirsiniz. Keçmiş baş nazir, digərləri. Eyni zamanda 30-40-a yaxın nəzərdə tutulmayan əslində, ancaq hakimiyyətə layal olan şəxslər, bizim kimi şəxslər parlamentdə yol tapa bildi. Nə mənada yol tapa? Hakimiyyət bunlara mani olmalılar seçilməyə. Onlar həm demokratik seçkidir, seçildilər, yəni müəyyən qədər. Yəni bunu mən yenə də vurguluyorum. Söhbət nisbi. Nisbilikdən gedir. Və o zaman dediyim kimi, adlarını çəkməyə, yəni iki yüksək çinli məmur dedikdə iki nazir tutulmuşdu Əli İnsanov, Fərhəd Əliyev, sonra Akın Muradverdiyev və digərləri və bunların hərəsinin və onlar təmsil olunduğu partiyada hər halda bir söz sahibləri idi o zamanlar. Yəni, onların müəyyən adamları var idi ki,
nəzərdə tutulmuşdular ki, bu adamlar parlamentə seçilməlidirlər. Və bu dəyişiklik baş verdikdə avtomatik olaraq onları geri çəkməyə məcbur etdilər. Və bizim dairədə də Yeni Azərbaycan Partiyasının namizədi yox idi. Mən müstəqil namizəd olaraq orada qalib gələ bildim. Yəni, hakimiyyət baxdı ki, Nazim Məmmədovdan o zaman soyadım Məmmədov idi. Nazim Məmmədovdan bizə ziyan gəlməz. Həqiqətən də mən dövlətə, dövlətçiliyə həqiqi mənada bağlı olan insanam və heç bir zaman belə deyək ki, digər iddialarım yoxdur. Nə mənada iddiam yox? Mən, bizim üçün də bir qırmızı xətt var. Ölkənin ərazi bütövlüyüdür. Hansı ölkələrin yanında olmasıdır? Mən məsəl üçün, baxmayaraq ki, mənim təhsilimi Rusiyada almışam, Rusiyada uzun müddət işləmişəm. Ancaq Kreml siyasətinin Azərbaycana nə qədər bəlalar gətirdiyini mən bilirəm. Ona görə mən həmişə Gömrük İttifaqı, Avrasiya İttifaqı kimi qurumlara, yəni Rusiyanın öncülüyü ilə hər hansı bir quruma Azərbaycanın üzv olmasının qəti əleyhini. Əgər belə bir hadisə baş versə, inanırım ki, ən böyük müxalifətçi mən olaram. Yəni bu mənada. Və yaxud elə şeylər var ki, biz bunları keçə bilmərik heç nəyə. Çünki bunlar bizim bir neçə dəfə tarixdə bizim dədə-babalarımızın qanı hesabına cümhuriyyət qurulur. Və cümhuriyyət ənənələri davam etməlidir. Və biz yenə də suverenliyimizi Rusiyanın tapdaqları altına verməməliyik. Mən ona görə deyirəm, qırmızı xətlər var. Yəni, vətəndaş olaraq. Ancaq parlamentdən söz düşdü. Mənim demək istədiyim bu idi ki, yəni demokratiya doğru irəli addım mı atılıb, ya geri addım atılıb? Və yaxud da ölkədə korrupsiya, daha çox korrupsiyalaşır və mən bu fərqi istəyirdim sizinlə. Təbii ki, daha çox korrupsiyalaşır. Çünki əsas gəlirlər, demək olar ki, neft kontraktlarından da o dövrdən başlar. Təqribən 2005-ci ildən sonra dövlət büdcəsi kəskin şəkildə artmağa başladı. Və ildə 7-8 milyard civarında, təqribən o zamanki pulla 10 milyard dollara yaxın ildə hər il dövlət investisiya layihələrinə vəsait ayırır. Təbii ki, bu vəsaitlər artan xətlə gedirdi və bunların mütləq əksəriyyəti mənimsənilirdi. Və bu mənimsənilmə davam etdi. Və hesab edirəm ki, həmin nazirlər, həmin vəzifədə olan şəxslər, indikilər də vəzifədən vurulmuşların əksəriyyəti astronomik olaraq, astronomik məbləğdə vəsait mənimsəyiblər. Bu mexanizmlər. Və onu siz sadaladınız keçmiş bəzi nazirləri, bəzi rəhbər şəxsləri. Mən hesab edirəm ki, indikilərin də içərisində kifayət qədər var. Və bunların heç biri halal yollarını vəsaiti qazanmıyor. Son dəqiqəyə gəlib çatdıq verilişimizdə. Çox təəssüf ki, tez bitdi. Çox maraqlı məqamlara toxunduz. Ölkə hal-hazırda, mən nəyə görə o sualı verdim? O sualın davamı olaraq mən istəyərdim ki, bir neçə cümlə ilə istəyərdim ki, cavabı eşidim sizdən. Ölkə son 10 ildə, 15 ildə ən kritik dönəmə gəlib çatıb. Digər tərəfdən də pandemiya. Bu çıxış yolunu bir iqtisadçı kimi bu sahədə həm də vaxtilə millət vəkili olmuş, təcrübəli bir insan kimi nədə görürsünüz? Mən hesab edirəm ki, bazar iqtisadiyyatı dediyimiz oturuşmalıdır. Eyni zamanda hüquqi dövlət prinsipləri oturuşmalıdır. Və ən böyük bizim nailiyyətimiz onda ola bilər ki, biz hər şeydə şəffaf olaq. Rəqabətli iqtisadiyyat qura bilək. Vəzifələrə rəqabətli şəkildə insanları təyin eləsinlər. Hansı ictimai fikirdə az çox hörməti olan insanlar təbii ki, öz sahələrində öncül yerlərə çıxmalı. Və təbii ki, bunun bir neçə işartıları var. İşartılar Vergilər Nazirliyinin rəhbərliyi dəyişdikdən sonra bəzi addımlar atıldı. Sonra İqtisadiyyat Nazirliyi, yenə İqtisadiyyat Nazirliyi. Mən bunlara ümidim biraz var. Ancaq çox təəssüf edirəm ki, bir günlə bahar olmaz. Yəni, Azərbaycan iqtisadiyyatında kompleks addımlar atılmalıdır və Gürcüstan modeli tətbiq olunmalıdır. Nazirlər kabineti kiçildirməlidir. Baş nazirin müavinləri, postları ləğv olunmalıdır. Baş nazir postuna Gürcüstan modeli kimi 12 nazirin içərisindən 2 nəfər ictimai əsaslarla təyin olunmalıdır. Onlar da ildə bir dəfə dəyişdirilməlidir. Təbii pandemiya və digərləri siz araşdırmış olsanız görərsiniz ki, o sahələrə baş nazirin hansı baş nazirin müavini kurasiyidir və onun kapasitəsi imkanına çatırmı və indiyə qədər onun bu sahələrdə hər hansı bir ədəb oyduğu nədir? İnkişafımıza mali olan nöqtələri demək biz medianın borcudur və bugün həmin nöqtələrə hörmətli Nazim Bəydəmirli ilə işarə etdik, danışdıq. Sağ olun, sağ ola qalın.